Salam, mən Elşad Yusifli, KickFace şirkətinin həm təsisçilərindən biriyəm. Biz KickFace şirkətini 3 il bundan əvvəl yaratmışıq. Influencer marketingin tam trend olmağa başladığı bir vaxt. Influencer marketing nədir? Influencer marketing sosial mediada aktiv olan insanların, auditoriyası böyük olan insanların brendlərlə bir platformada görüşdüyü bir yerdir. Biz bu platformanı yaradırıq, influencerlar qeydiyyatdan keçir, eyni şəkildə brendlər qeydiyyatdan keçir və onlar bir-birlərini tapırlar. Brendlər öz məhsullarını influencerlar vasitəsilə reklam edirlər. KickFace platformasının ilk olaraq biz Azərbaycanda başlamışıq, amma hal-hazırda dünyanın 90-dan artıq ölkəsindən influencer var bizim sistemdə qeydiyyatdan keçmiş olan. Fəaliyyət göstərdiyimiz ölkə sayısı 35-dir. Bu ölkələrdə firmalar influencerları tapır və öz məhsullarını o influencerların auditoriyasına reklam edirlər. Influencer marketingin belə deyək, ən dəyərli geri dönüşlərindən biri odur ki, influencerların auditoriyası onlara aşiq olur və influencer nə edirsə onları belə bir yöndə belə deməyə əgər mümkünsə yamsılayır və onların fikirlərinə çox dəyər verirlər, çox qiymətli görürlər onların fikirlərini. Ona görə influencer da əgər sizin məhsulunuzu bəyənirsə və onu öz auditoriyasına reklam edirsə, oradan geri dönüşlər adi reklam panellərindən çox daha yüksək olur. KickFace-ə qoşulmaq üçün elə bir limit yoxdur. Biz influencerları KickFace-in daxilində kateqoriyalara bölürük. 5 kateqoriyaya bölürük. Yəni bir tutaq ki deyirəm 500.000 frendi olan bir nəfər də influencer ola bilər. Bunun yanında 100 milyon, 50 milyon follower olanlar da influencerdır. Bunlar sadəcə KickFace daxilində bir kateqoriya, hansısa bir kateqoriyaya düşürlər və bu brendlərin tərcihinə görə, brendlərin seçiminə görə hansı influencer kateqoriyası ilə işləmək istəyir, ona brend özü qərar verir. Platformaya qeydiyyatdan keçdikdən sonra influencerlar öz paylaşımlarını hansı büdcə qarşılığında edirlər, bununla əlaqəli platformaya məlumat qoyurlar və brendlər də girib sistemdə öz istədikləri filtrlərə uyğun influencer seçdikdə onun qarşısında o influencerın paylaşımının qiymətini görürlər. Qiymət təyin olunma prosesində KickFace belə deyərdim ki, çox da iştirak eləmir. Çünki o influencerın özünün bir təyin etdiyi bir büdcə var. Brend əgər onu bəyənirsə, o müqavilə baş tutur. Əgər brend onu bahalı görürsə, o qiyməti, brend platforma daxilindən influencera təklif eləyə bilər ki, siz tutaq ki deyirəm, 1000 manata paylaşım edirsiniz, biz sizə 800 təklif eləyirik. Yəni platforma buna da imkan verir, qarşılıqlı belə anlaşmağa imkan verir. Yəni KickFace-in əsas məqsədi bu platformanı təklif etməkdir. Orada brendlər, influencerlar özləri qeydiyyatdan keçir, özləri məlumatları paylaşırlar və bir-birini tapırlar. Yəni KickFace-in məqsədi onların ən asan şəkildə bir-birlərini tapmaqdır. KickFace-də əsasən qeydiyyatdan keçmiş influencerlar ilk başladığımıza görə Azərbaycan, Rusiya, Türkiyə və Amerika Birləşmiş Ştatlarından da ən böyük rəqəmlər, ən böyük influencerlar bu ölkələrdən qeydiyyatdan keçib, amma ümumiyyətlə 90-dan artıq ölkədən KickFace platformasına qeydiyyatdan keçmiş influencerlar var. Biz real olaraq 20-dən artıq ölkədə artıq kampaniya eləmişik. Hətta mən bir dənə nümunə qeyd eləmək istəyərdim ki, Singapurdan bir oyun firmasının bir məhsulunu Rusiya influencerları ilə reklam eləmişik və ya Türkiyədən bir brendi 16 ölkədə eyni anda influencer marketingini eləmişik. Bunlar Avropa ölkələri və Ərəb ölkələridir. Yəni artıq real olaraq regional və qlobal kampaniyalar etmişik, belə nümunələrimiz var. Son olaraq KickFace 500 Startups proqramına, akselerasiya proqramına qəbul olmuşdu. Bir ay Küveytdə MENA regionunun ən güclü startupları ilə bir yerdə 15 startup olaraq bir aylıq sıxışdırılmış bir akselerasiya proqramı təlimində olduq.
Oradan həqiqətən çox şey öyrəndik və geri döndükdən sonra o öyrəndiklərimizin hamısını hal-hazırda uygulamağa çalışırıq. Oradakı mentorlar Silikon Valley'dən gəlmiş, bir neçəsi İngiltərədən gəlmişdi. 8 mentorumuz var idi və hamısı dünya miqyaslı startapların startap yaradıcıları idi. Hal-hazırda Keepface'i sürətlə böyütmək üçün əlimizdən gələni edirik. O 500 Startups'da öyrəndiyimiz bir şey var, Growing Machine. Hal-hazırda bu Keepface'i bir Growing Machine etmək üçün çalışırıq. Keepface olaraq aldığımız investisiya ilk olaraq Dubaydan bir venture capital şirkətindən $300.000 investment almışdıq. Onunla artıq layihəni qlobala açmağa başladıq. O vaxta qədər bir platformamız var idi. Azərbaycan daxilində daha çox işləyirdik və digər ölkələrdən çox az müştərilərimiz var idi. Aldığımız ilk investmentlə həm ölkə sayısını artırdıq, həm daha çox qlobal olmağa, expansiona fokus olduq. Eyni zamanda texnologiya tərəfimizi də gücləndirməyə başladıq. Hal-hazırda seed investment rounddayıq və 500 Startups'dan $150.000 investment almışıq. Bundan əlavə $244.000 da commitmentimiz var. Bu büdcələri də eyni şəkildə həm expansion üçün, həm də texnologiyanı gəlişdirmək üçün xərcləməyi düşünürük. Keepface əsasən hal-hazırda commission based işləyən bir platformadır. Yəni brendlər, influencerlarla kampaniya etdikdə oradan platformanın bir komissiyonu olur. Bizim növbəti mərhələdə gördüyümüz, Keepface uzun vadədə gördüyümüz SaaS platforması olmağıdır. Yəni brendlər sistemdə qeydiyyatdan keçdikdə aylıq subscription olacaq və onlar daha sonra platformanı istədiyi kimi daha ətraflı, daha geniş istifadə edə biləcəklər, daha əlavə xüsusiyyətləri olacaq. Yəni Keepface'in investmentdan sonraki mərhələsində platformanın vision olaraq SaaS platforması olaraq gördük. Uğurlu bir startup üçün birinci növbədə işləmək lazımdır. Bunun başqa yolu yoxdur. Çox soruşulur bu məndən. Bunun belə qısa bir yolu yoxdur, qısa bir cavabı yoxdur. Çoxlu işləmək lazımdır. Eksperimentlər etmək lazımdır. Yəni startupın bizim ən çox etdiyimiz səhvlərdən biri Azərbaycan startupları olaraq məhsulu bir an öncə tam şəkildə düzəltmək və ondan sonra bazara verməkdir. Bu səhv bir baxış açısıdır. Məhsulu minimal nəsə düzəldən kimi bazara verib feedbackləri almaq lazımdır və bu eksperiment olaraq bunu davam etmək lazımdır. Yeni bir feature, yeni bir xüsusiyyət düzəldib onu test etmək lazımdır, onu eksperiment etmək lazımdır. Müştəridən onun geri dönüşünü almaq lazımdır, feedbackini almaq lazımdır və bu şəkildə böyümək lazımdır. Bunu xüsusilə ona görə qeyd edirəm ki, bizim Azərbaycan startupları olaraq ən çox səhv etdiyimiz şey bu olur. Ofisdə otururuq, uzun bir müddət proyekti tamamlamağa çalışırıq. O xüsusiyyəti də olsun, bu xüsusiyyəti də olsun və bunu ofisdə müştəri ilə təmas etmədən, o məhsulun istifadəçisi ilə təmas etmədən belə gəlişdirə, böyüdə etməyə çalışırıq və bir müddət sonra çox kompleks bir məhsul olur əlimizdə. Yəni, bu mənim gördüyüm ən böyük səhvlərimizdən biridir. Ona görə kiçik bir dənə xüsusiyyət qoyan kimi onu artıq müştəriyə göstərmək lazımdır və feedbacklərini almaq lazımdır. Komanda məsələsi ümumiyyətlə startup ekosistemində ən vacib məsələlərdən biridir. Xüsusilə də yeni başlayan startuplarda, ideya mərhələsində olan startuplarda. Çünki əgər bir investment alacaqsınızsa, əgər bir investorla görüşəcəksinizsə, hələ ortada bir məhsulunuz yoxdur, sadəcə ideyanız var. Hansı ki, ideyanın da çox bir qiyməti yoxdur. O mərhələdə ən qiymətli olan şey komandadır və investorun da həmişə baxdığı komanda olur o mərhələdə. Ona görə komanda çox vacibdir. Bəzən insanlar elə fikirləşir ki, mən tək hər şey eləyə bilərəm, hamısını özüm eləyə bilərəm, amma reallıqda o elə olmur. Siz harasa qədər layihəni gətirə bilirsiniz, amma ondan sonra artıq sizə ortaqlara ehtiyac olur. Daha doğrusu, hər mövzunun öz mütəxəssisinə ehtiyac olur. Çünki siz qlobala çıxanda baxırsınız ki,
rəqabət etdiyiniz startapların hamısında bir komanda işi var. Marketingi, konkret marketinq qurusu olan bir nəfər məşğul olur. Digitalla digital mütəxəssisi məşğul olur. IT ilə IT mütəxəssisi məşğul olur və hər mövzu ilə onun mütəxəssisi məşğul olur və onlar bir komanda əmələ gətiriblər. Və bir nəfərdən ibarət startapın belə rəqiblərlə mübarizə aparmağı çox çətin olur. Ona görə komanda ən vacib məsələlərdən biridir.